Qərbin Ermənistana vədlər verməsinə baxmayaraq Azərbaycana qarşı müqavimətdə heç kim bizə kömək etməyəcək. Misyas Xraparak nəşrinə istinadən xəbər verir ki, bunu erməni politoloq Sergey Melkonyan deyib. O bildirib ki, əgər İrana qarşı döyüşmək qərarına gəlsək, bəli, onlar bizə kömək edəcəklər. Melkonyan qeyd edib ki, Qərbin dəstəklədiyi Ukraynadan fərqli olaraq Ermənistanın strateji düşüncəsi yoxdur və buna görə də dövlətçiliyimiz bir neçə gün ərzində məhv edilə bilər deyə politoloq vurğulayıb. Daşqın Həsənov, Leyla Səməndər, Həsən Əsədov, Misiya TV.